mənəvi dəyərlər və inanclar sistemidir. Bütün dinlər sevgi və mərhəmətə əsaslanır. Birləşmiş Millətlər Təşkilatının 2010-cu ildə qəbul etdiyi qərara əsasən, hər il fevral ayının ilk həftəsi Dünya Dinlərarası Harmoniya Həftəsi kimi qeyd olunur. Bu, inancından asılı olmayaraq, ümumi harmoniyanı təşviq etmək üçün bir vasitə kimi nəzərdə tutulur. Din insanın mənəvi mədəniyyətinin mühüm elementlərindən biridir. Onun əsasını insanın ilahi qüvvəyə inamı təşkil edir. Din insanların mənəvi birliyidir. Dinin cəmiyyətdə rolu böyükdür. Din həm də bir siyasətdir. Dünyada sülhün, əmin-əmanlığın, mehriban birgə yaşayışın təmin olunmasında dini harmoniyanın, dinlər arası diyaloqun təsiri nə dərəcədə hiss olunur? Azərbaycanımızda xüsusən həyat tərzimizə diqqət yetirəndə əminiyyət və səmimiyyət və sülh anlayışında hamı yaşamaqdadır. Amma əgər biz dünyaya diqqət yetirsə, dünyanın bugünkü durumuna baxsaq, dünyanın bir çox yerlərində narahatçılıqlar var və deyərdim, qarşıdurmalar var, müharibələr var. Bunun kökündə millətlərin, xalqların və ələn xüsus dini əqidə sahiblərinin bir-birinə olan münasibətlərinə bağlı olan məsələdir. Məsələn, din sözünə biz diqqət yetirsək, din əqidənin, məsləkin, İnancın ortaya qoyulmasıdır. Dinə inanc insanlıq üçün böyük əhəmiyyət kəsb edir. Əgər dünya insanı dini ona bəxş elədiklərini düzgün başa düşsə, din bizi insanlığa sevgiyə dəvət edir, bizə sülhü aşılayır. Əgər bugün istənilən din sahibi bunu yaşadığı mühit və cəmiyyətdə təlim və təbliğ edirsə, onda dünyada nə baş verər? Dünyada əmniyyət olar, sülh olar. Mehribancılıq olar. Amma təəssüflər olsun ki, bugün əgər dünyaya demokratiya dərsi deyən ölkələr, xüsusən də qərb ölkələrin, yəni dünyaya, dünya insana baxışlarında görsən ki, ikili standartlar və yaxud dindən xüsus şəkildə başqa məram və məqsəddən istifadə etmək, amma heç də din bizi bu yola səsləmir. Əgər biz Quranın, əgər bir İncilin, əgər biz Toratın, Zəburun, müqəddəs kitabların dediklərini eşitsək, onda insanlıq bir-birini anlayar, başa düşər, sülh və əmniyyətdə yaşayar. Təəssüf ki, bugün ksenofobiya, islamofobiya, antisemitizm hallarından qarşılaşırıq. Bəs onların aradan qaldırılması üçün hansı addımlar atılmalıdır? Bugünkü gündə mütləqdir ki, icmaların, məsələn, dini inancı olan insanların, hər hansı bir dindən olsa, onların bu məsuliyyəti daşıyan insanların boyunda böyük yük var. Bunlar bugün cəmiyyətdə və insanlığın hər hansı bir fərqi yoxdur. İstər bugün ən sivil cəmiyyət olsun, bəzən sivil cəmiyyətdə texniki, tərəqqi, müəyyən inkişaflar var, amma insanlıq dəyərləri düşür aşağı. Necə ki, Avropa dəfələrlə bunu etiraf edib ki, multikultural dəyərlər Avropada demək olar ki, itib, batıb, aradan gedib. Amma biz bu olanlardan nəticə çıxararaq bir Azərbaycan xalqı olaraq biz bu dəyərlərə qiymət veririk və bacardığımız qədər maksimum çalışırıq ki, hər hansı bir dində olsun, əqidədə olsun, hər hansı millətdə olsun, fərqi yoxdur. Allah deyən və Quran deyən səsi eşidək və insanlığa biganə qalmayaq. Və hər hansı bir ölkədə sülh varsa, əmniyyət varsa, orada bərəkət var. Deməli, dünyanı xilas edənlər kimlərdir? İnsanlardır. Və dünyanı fəlakətə aparan kimlərdir? Yenə də insanlardır. Bir çox ölkələrdə uca xitabət məqamlarından gözəl sözlər danışırlar. Avropa Şurası, Avropa İttibağı, Birləşmiş Millətlər Təşkilatı qanunlar qəbul edir, nələr danışır. Amma bunu reallaşdıra bilirlərmi ya yox? Nə dərəcədə reallaşdırırlar? Bax, bugün dünyada baş verənlər, tökülən qanların qarşısını nə dərəcədə alırlar, amma biz nəyin şahidi olur? Görürük ki, məsələn, müəyyən yerlərdə müharibələr gedirsə, müharibələrin biraz da davam etməsi üçün maliyyə yardımları, dəstəklər, amma bunlarda nə baş verir? Yenə evlər dağılır,
qocalar öldürülür, körpələr öldürülür, necə deyə, atasız qalanlar, evsiz eşsiz qalanlar. Buna necə bir cana qalmaq olar? Bugün bütün dünyanın dialoga böyük ehtiyacı var. Tarix göstərir ki, dini ideologiya sayəsində ixtişaşlar və mübahisələr problemin həlli yolu deyil. Əgər bütün dinlər sülhə, əminəmanlığa, bəşəri münasibətlərdə yüksək əxlaqa çağırırsa, bu artıq onların ortaq nöqtələridir. Təəssüf ki, biz bugün dünyada müxtəlif dinlərin nümayəndələri arasında harmoniya görmürük. İstənilən din bir-birinə kömək eləmək, bir-birinə dəstək olmaq məqsədi daşıyır. Buradan belə nəticəyə gəlmək olar ki, problem dinlərdə deyil, dindən öz məqsədləri üçün istifadə edən insanlardadır. Bunun nəticəsidir ki, biz dünyada aqressiyanın artdığını, müxtəlif dini etiqadlara malik insanlar arasında qarşı durmaların çoxaldığını görürük. Bir daha qeyd edeyim ki, bu dinlərin mübarizəsi deyil. Bu, özünü bu və ya digər dinə aid hesab eləyən insanların maraqlarının mübarizəsidir. Bu baxımdan biz dini konfessiyaların rəhbərləri çox vacib bir məqamı cəmaata çatdırmalıyıq. Əgər sənin təbliğatın başqa insanlara zərər verirsə, düşünməlisən ki, sən öz xidmətlərində nəyi səhv edirsən? Mən bunu həmişə sinagogda deyirəm. Sizin yanlış hərəkətləriniz qonşularınıza və digər cəmaata yönələ bilər. Amma din, Allaha inam, İlk növbədə bizi daha yaxşı etməli, başqalarına münasibətimizi də yaxşılaşdırmalıdır. Azərbaycanda yaşayanlar deyirlər ki, biz tolerant xalqıq. Amma deyim ki, bu tolerantlıqdan daha artıqdır. Bu da Azərbaycanın unikallığıdır. Mən Azərbaycanda baş verənləri sadəcə tolerantlıq adlandıra bilmərəm. Tolerantlıq başqalarına qarşı dözümlülüyüdür. Mən sizə nifrət eləmirəm, sizə dözürəm. Bu termini belə izah eləmək olar. Amma burada tolerantlıq ən yüksək səviyyədədir. Bir yahudi olaraq deyə bilərəm ki, mənim küçəmdəki insanlar, yahudilər, müsəlmanlar və digərləri sülh və əminamanlıq içində yaşayırlar. Baxmayaraq ki, bir çox ölkələrdə onlar bir-birinin yanında yaşaya bilmirlər. Fərqli geyim tərzimə baxmayaraq, heç vaxt başqa insanlardan mənim haqqında mənfi bir emosiya və ya yanlış ifadələr duymamışam. 14 ildir ki, Azərbaycanda yaşayıram. Azərbaycan bütün dünya üçün nümunə olmalıdır. Biz bu təcrübədən istifadə eləməliyik. Azərbaycan xoşbəxt ölkədir. Azərbaycan öz torpaqlarını işğalçılardan azad edə bildi. Qarabağdakı abadlıq və quruculuq işləri uğurla davam edir. Ölkənin zahiri görkəmi dəyişir, gözəlləşir. Bütün bunlar Allahın lütfü və xalqın birliyi ilə həyata keçirilir. Allah ata kimidir. Övladlarının sülh, sevgi və harmoniya içində yaşadıqlarını görəndə uşaqları üçün hər şey eləmək istəyir. O, Azərbaycan xalqına, müsəlmanlara, xristiyanlara, yahudilərə baxanda onların necə dost olduqlarını, bir-birlərinə dəstək olduqlarını görəndə biz onun xeyr duasını, sevgisini hiss edirik. Allah nəsib eləsin ki, bu dostluq daha da güclənsin. Dini sahədə diyaloq müxtəlif dinlərə mənsub olan insanların inanclarını, düşüncələrini bir-birlərinə zorla qəbul etdirmək yolunu seçmədən, səmimiyyət, sevgi və hörmət atmosferində digərini tanımaq, başa düşmək məqsədi ilə qarşılıqlı söhbət edə bilmələrini, birgə yaşamalarını, hətta uzlaşmalarını təmin edən ünsiyyət formasıdır. Diyaloq qurmağa çalışan dinlər arasında nə qədər çox fərqlilik olsa da, mühüm olan din mənsublarının bir-birlərini olduğu kimi qəbul etmələridir. Dinlərarası diyaloq dinləri birləşdirmək təşəbbüsü deyil. Bütün fərqlilikləri qoruyaraq, ortaq məsələləri müzakirə etmək və birgə həll yolları axtarmaq cəhdidir. İrqayrı seçkiliyin, dini dözümsüzlüyün artması, şiddətin, zorakılığın çoxalması müasir dövrün geniş yayılmış problemlərindəndir. Ayrı seçkilik, insan hüquqlarının pozulmasının ən çox rast gəlinən formalarından biridir. Hər gün dünyada minlərlə insan ayrı seçkiliyə məruz qalır. Ayrı seçkilik və dözümsüzlük bir-biri ilə çox yaxın əlaqəli anlayışlardır. 1979-cu ildə BMT Baş Assambleyası bütün dövlətlərin hər il martın 21-dən etibarən irqçilik və irqi ayrı seçkiliyə qarşı mübarizə aparan xalqlarla həmrəli həftəsi keçirməsini tövsiyə edib. Göstərilən səylərə, edilən çağırılışlara baxmayaraq, dünyada dözümsüzlük halları nəinki azaldır, əksinə artır. Maraqlıdır ki, dözümsüzlüyün nümunələrini yaradanlar əsasən qərb dünyasını təmsil edən islamofob dairələrdir. Dünyada, əsasən də qərb ölkələrində irqi seçkiliyin və dini dözümsüzlüyün geniş yayıldığı bir dövrdə Azərbaycanda multikultural və tolerant mühit nümunə kimi təqdim olunur.
Dünyaya tolerantlıq modeli bəxş edən Azərbaycanda din-dövlət münasibətləri yüksək səviyyədədir. Ölkəmiz insan hüquq və azadlıqlarının etibarlı təminatçısıdır. Dini mənsubiyyətinə asılı olmayaraq hər bir fərd öz hüquqlarından sərbəst istifadə edir. Heç bir məhdudiyyət və təzyiqlə qarşılaşmır. Bugün ölkəmiz dini mənəvi dəyərləri mühafizə edildiyi və vətəndaşlara konstitusiyon əsasda özlərinin vicdan və etiqad azadlıqlarından istifadə etməyə əlverişli şəraitin yaradıldığı ölkələr sırasındadır. Bu sahədə dövlətimiz mühüm tədbirlər görür. Ölkəmiz dinlərarası tolerantlıq sahəsində model dövlətlərdən biri kimi mədəniyyətlərarası dialoqun və dini tolerantlığın güclənməsinə yönəlmiş siyasət həyata keçirir. Azərbaycan həm milli, həm də dini ənənələrini yaşadan müasir dövlətdir. Adımən din, bəşəriyyəti mənəviyyətlə əlaqələndirən bir inanc sistemidir. Bugün dünyada dinin təsiri, dinlərarası harmoniyanın səviyyəsini necə qiymətləndirirsiniz? Din bir mənəviyyat hadisəsidir və mənəviyyat hadisəsi olaraq din insanın mənəviyyatına xidmət etməlidir. İnsanların bir-biri ilə sülh şəraitində yaşamasına xidmət etməlidir. Amma çox təəssüf ki, dünyada bunun əksi mənzərələri görür. Bununla əlaqəli olaraq, mən belə hesab edirəm ki, müxtəlif dinlərin nümayəndələrinin bir araya gəlməsi, birlikdə toplantılar keçirmələri və bu məsələyə dinlərarası toqquşmadan necə dinlərarası harmoniya keçə bilərik, bu məsələyə həll variantları təqdim eləmələri böyük zərurət təşkil edir. Və şükürlər olsun ki, dünyamızda belə tədbirlərin sayı çoxalıb son illərdə. Və mən deyərdim ki, dünyada bu məsələdə ən yaxşı modellərdən, nümunələrdən biri vətənimiz Azərbaycandır. Azərbaycanda tarixə müxtəlif dinlərin, müxtəlif dini məzhəblərin nümayəndələri bir arada yaşayıblar. Amma onların arasında hər hansı bir toqquşmadan biz bəhs edə bilmirik. Onlar bir harmoniya təşkil ediblər və bugün də təşkil etməkdədir. Şübhəsiz ki, bunun bir çox səbəbi var. Səbəblərdən biri tarixin Azərbaycan xalqının ifrat meyillərdən uzaq olmasıdır. İkinci bir tərəfdən isə bu mühiti qoruyub saxlayan dövlət mexanizmi də lazımdır. Biz istər Azərbaycan Xalq Cümhuriyyəti dövrünə diqqət yetirdikdə, istər müasir Azərbaycana diqqət yetirdikdə görürük ki, burada dinlərarası harmoniya çox əhəmiyyət verilir. Məsələn, Azərbaycan Xalq Cümhuriyyətinin parlamentində müxtəlif dinlərin və etnik qrupların nümayəndələri təmsil olunurdu. Bu özü Azərbaycan xalqının və o dövrdəki Azərbaycan dövlətinin dinlərarası harmoniya verdiyi əhəmiyyəti göstərirdi. Və müasir Azərbaycanda da bu belədir. Biz müasir Azərbaycanda Azərbaycan dövlətinin dinindən asılı olmayaraq, etnik mənsubiyyətindən asılı olmayaraq insanlara eyni gözlə baxdığını görürük. Və bugün Azərbaycanda Yahudiliyin müxtəlif qolları yaşayır, tarixən də yaşayıblar. İstər Aşkenaz Yahudilər, istər bizim ənənəvi dağ Yahudilərimiz, istər Gürcü Yahudilərin icması var Azərbaycanda. Xristiyanlığın müxtəlif qollarının tarixən Azərbaycanda mövcud olduğunu və bugün də fəaliyyət göstərdiyini bilirik. Qədim Alban kilsəsinin nümayəndələri Azərbaycanda yaşayırlar. Eyni zamanda Rus Pravoslav kilsəsinin nümayəndələri yaşayırlar. Malakan icmasının nümayəndələri yaşayırlar. Katolik, protestan və müxtəlif bunların öz tərkibindəki qolların nümayəndələri Azərbaycanda həm tarixən yaşayırlar, həm də bugün yaşayırlar. Həmçinin biz İslam məzhəblərinin, müxtəlif İslam məktəblərinin nümayəndələrinin Azərbaycanda tarixən qardaşlıq şəraitində yaşadığını görürük. Və bugün də bunlar dövlət dəstəyi görürlər. Azərbaycan dövləti bu harmoniyanı qorumaq üçün müxtəlif tədbirlər görür. Birincisi, bu dini qrupların hamısı dövlət tərəfindən dəstəklənirlər. Ənənəvi dini qruplara dövlətimiz bütün şəraiti yaradıb. İstər onlar öz inançlarını sərbəst şəkildə yaşayırlar, istərsə də qarşılaşdıqları problemlərin həllində dövlət onlara yardım göstərir. İkincisi, Azərbaycan dövləti bir çox beynəlxalq tədbirlər keçirir bu sahədə. Hər il fevral ayının ilk həftəsi Dünya Dinlərarası Harmoniya Həftəsi kimi qeyd olunur. Bu çərçivədə Azərbaycanda hansı tədbirlər keçirildi? Bakı Beynəlxalq Mütəxəssis Mərkəzinin tədbirlərini mən qeyd etmək istərdim. Orada Azərbaycanda mövcud olan müxtəlif dinlərin, hətta etnik qrupların nümayəndələri birlikdə müzakirə elədilər, dəyərli masalar təşkil olundu və bu masalar ətrafında onlar dinlərarası harmoniyanı qorumaq üçün öz fikirlərini müzakirə obyektinə çevirdilər. Toplantılarda Azərbaycan modeli xüsusilə vurğulandı. Təəssüf ki, dünyada dinlərarası toqquşmadan bəhs edirik. Amma şükürlər olsun ki, Azərbaycanda biz dinlərarası harmoniyadan bəhs edirik. Və bu gözəl nümunə dünya üçün də böyük bir, mən deyərdim ki, örnəkdir. Və dünyanın bir çox ölkələrində də bu örnək öyrənilir.
Azərbaycan multikulturalizm fənni dünyanın bir çox ölkəsinin universitetlərində artıq tədris olunur. Azərbaycan dünyada həm dini azadlığın yüksək səviyyədə təmin edildiyi, həm də tolerant ölkə kimi tanınır. Ölkəmizdə müsəlman, xristiyan, yahudi dini icmalarının nümayəndələri, eləcə də dini liderlər arasında birbaşa uğurlu diyaloq mövcuddur. Dinlərarası diyaloq, dinlərarası harmoniya. Bax, bu terminlərin mahiyyətini necə izah eləmək olar və bugün dünyadakı dinlərarası harmoniyanı necə qiymətləndirmək olar? Əminəm, elə bir insan çətin tapıla ki, o öz həyatında digərləri ilə harmoniyaya can atmasın. Elə bir insan yoxdur ki, münaqişə istəsin, müharibələr istəsin. Amma təəssüflər olsun ki, biz bugün həm münaqişələrin, həm müharibələrin mövcud olduğu dünyada yaşayırıq. Bu nöqteyi nəzərdən düşünürəm ki, dinin xüsusi bir rolu var. Çünki din, insanı yaradanın qarşısında məsuliyyətə, digərləri ilə barış içində yaşamağa, harmoniyaya çağırır. Yaxşı ki, dünya da bu diyaloqun, sülh içində həyatın mahiyyətini, zərurətini anlayır. Ona görə də dünyada müxtəlif beynəlxalq platformalarda bu diyaloq təşviq olunur. İnsanlar görüşür, müxtəlif dinlərin nümayəndələri ilə birlikdə görüşlərdə iştirak edir və bu sülhə nail olmağa çalışırlar. Lakin təəssüflər olsun ki, müəyyən mərkəzlər var. Onlar insanları bir-birindən ayırır, insanları müəyyən qruplaşmalara bölür və bu qruplaşmalar digərini, özündən fərqli olanı qəbul etməkdə çətinlik çəkir. Bəzənsə bu qruplaşmalar arasında hətta düşmənçilik də mövcud olur. Çox təəssüf eləyirəm ki, bəzən elə din xadimlərinə də rast gəlirik ki, onlar dinin mahiyyətini düzgün başa düşməyib, insanları birləşdirmək əvəzinə ayrı seçkiliyə təşviq edirlər. Hansısa siyasi, yaxud digər bir mərkəzin tərəfdarı olub, ona dəstək olaraq dinin barış mahiyyətini düzgün çatdırmırlar və beləliklə öz rollarını düzgün yerinə yetirmirlər. Belə neqativ halların olmasına baxmayaraq, dünyada din xadimlərinin böyük əksəriyyəti diyaloqun, harmoniyanın, sülhün vacibliyini, zərurətini anlayır və bunun təbliği ilə məşğuldur. Bəs Azərbaycandakı multikultural və tolerant mühiti necə dəyərləndirirsiniz? Mən Azərbaycanda, bu gözəl ölkədə 14 ildir xidmət edirəm və mənim Azərbaycanla bağlı söz deməyə kifayət qədər təcrübəm və haqqım var. Əvvəla onu deyə bilərəm ki, Azərbaycan şanslı bir ölkədir. Çünki tarixən bu torpaqda müxtəlif xalqların, müxtəlif dinlərin nümayəndələri birgə yaşayırlar və burada artıq bir ənənədir ki, Yahudilər xristiyanların, xristiyanlar müsəlmanların, müsəlmanlar yahudilərin bayramlarında birlikdə iştirak edirlər. Bir-birlərinin sevincinə şərik olurlar. Çox gözəl bir haldır ki, məhz bu tarixi adət-ənənə Azərbaycanda dövlət siyasəti səviyyəsinə yüksəlib. Azərbaycanın ümummilli lideri Heydər Əliyev çox müdrikcəsinə Azərbaycanın dini və etnik müxtəlifliyini onun sərvəti adlandırmışdır. Bu müdrik siyasət, tolerantlıq və multikulturalizm siyasəti hazırda cənab prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Mən Azərbaycanın dini liderlərindən biri olaraq müxtəlif beynəlxalq platformalarda, konferanslarda iştirak edərkən mənə yaxınlaşıb soruşurlar ki, həqiqətənmi Azərbaycanda tolerantlıq və multikulturalizm ənənələri bu qədər geniş şəkildə yayılıb, mövcuddur? Yoxsa yalnız bu şüar xarakteri daşıyır və mən onlara tam əminliklə deyirəm ki, gəlin Azərbaycana səfər eləyin və hər şeyi öz gözünüzlə görün. Bizdə həm dinlər arası, həm dini icmalar, həm də dini liderlər arasındakı münasibətlər yüksək səviyyədədir. Düşünürəm ki, müxtəlif dinlərin nümayəndələri bir-birinə hörmət, sevgi, anlayışla yanaşdıqda bu Allah qatında da gözəl qarşılanır. Mən fəxr edirəm və sevinirəm ki, mən Azərbaycan kimi ölkədə yaşayıb xidmət edə bilirəm. Bizim buradakı katolik icmamız həm yerli, həm də daha çox xarici katoliklərdən ibarətdir. Bu icma bütün dünyaya da Azərbaycanı bir nümunə kimi təqdim edir. Bəlkə dünyanın hansısa köşəsində kimlərsə bu fikrə şübhə ilə yanaşır ki, müxtəlif dinlərin, müxtəlif xalqların nümayəndələri necə bir yerdə sülh şəraitində yaşaya bilər. Ancaq Azərbaycanın nümunəsi bu şübhələri alt-üst etməyə yetərlidir və biz əyani şəkildə göstəririk ki, bəli, həqiqətən də bu yolla addımlamaq olar. Bu, Tanrının iradəsinə də uyğundur. Və qoy Tanrı kömək olsun ki, Azərbaycan həmişə bu yolda digər ölkələrə nümunə olsun.
более становился примером для других стран. Müxtəlif təmayüllü konfesiyaların mehriban şəkildə yaşadığı Azərbaycanda multikultural və tolerant mühitin qorunub saxlanılması bütün dünyaya nümunədir. Ermənistanla münaqişə dövründə məscidlərimizin və digər tarixi abidələrimizin yerlə yiksən edilməsinə, təhqir olmasına baxmayaraq, erməni kilsəsinin hələ də Bakının mərkəzində toxunulmaz şəkildə qalması xalqımızın tolerantlığına ən bariz nümunədir. Azərbaycan sivilizasiyalar arası qarşıdurmanı sivilizasiyaların alyansına çevirməyi bacaran nadir ölkələrdəndir. Dinlər arası harmoniya ölkəmizdə yüksək səviyyədədir. Azərbaycan dünyaya nümunə ola biləcək tolerant və multikultural mühitə sahibdir. Ölkəmiz bu dəyərlərə həmişə yüksək önəm verib və sadiq qalmağa davam edir.